Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İlahul evveline vel ahirin. El-melikel hakkal mubin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel murselin. Men ba'sahullahu rahmeten lil alemin. Ve hidayeten li halqa ecmeyin. Aleyhi ve ala alihi tayyibin. Ve sahabetihil ekremin. أنوار الهدى ومسابيه الدجى واحشرنا تحت لواء السيد المرسلين وادخلنا الجنة معكم أجمعين. Amma ba'd, möhtərəm müsəlmanlar, ilk öncə siz salamlayıram. Assalamu aleykum və rahmetullahi və bərəkatuh. Amma sonra bugünkü dərsimiz yenə də rafizilərə rəddiyə silsiləsindən olacaqdır və keçən dərsimizdə biz şiə mənbələrində zinanın halal olanı haram etməməsi barədə rəvayətləri götürmüşdük ikinci dərsdə və bugün həmin mövzunu Allahın izni ilə davam etdirəcəyik. Bəlli olduğu kimi keçən dərsdə mən Əl-Kuleyninin Əl-Kafi kitabından bu mövzu barədə olan, bu mövzuya aidiyyatı olan, yəni rəvayətləri qeyd etmişdim və 6 dana rəvayəti qeyd etdim. Deməli, bir babda Əl-Kuleyninin Kafi kitabı 5-ci cild 416-417-ci səhifələrdən ki, həmin mövzunu Allahın iznə davam etdirəcəyəm və həmin qeyd olunan rəvayətləri ki, Əl-Kafidən qeyd edirdik. Həmin rəvayətlərin bir qismini həmçinin Ət-Tusi, Şeyxud Taifə ləqəbli Tusi, Təhzibul Əhkam və İstibsar kitablarında, həmçinin deməli Şeyx Saduq, Mən lə yaxturuhu fəqih kitabında rəvayət etmişdir. Həmçinin Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında, həmçinin başqa müəlliflər də öz kitablarında həmin rəvayətləri rəvayət etmişlər ki, biz bunu keçən dərsimizdə qeyd etdik və keçən dərsimizdə biz 6 rəvayəti qeyd etdik və indi qaldığımız yerdən Allahın izni ilə davam etdiririk. Bundan sonra Əl-Kuleyni Əl-Kafi kitabında rəvayət edərək demişdir ki, Ənəl-Hüseyn ibn Muhammed Ən-Mualla ibn Muhammed Ən-Bədə Əshabihi Ən-Əban ibn Osman Ən-Mansur ibn Hazim Ən-Əbə Abdillah aleyhisselam qalə Səəltuhu ən-rəculin kənə beynəhu və beynə mirəatin fucurun fəqalə in kənə qublətən əv şibhəhə fəliyətəzəvvəci ibnətəhə in şəə və in kənə ciməən فَلَا يَتَزَوَّجِ إِبْنَتَهَا وَلِيَتَزَوَّجْهَا. Əl-Kuleyni demişdir ki, mənə rəvayət etdi Əl-Hüseyn ibn Muhammed, o da Mualla ibn Muhammeddən, o da bəzi əshabından ki, bunlar məşhuldur, onlar da Əban ibn Osmandan, o da Mansur ibn Hazimdən rəvayət etmişdir. O da Əbu Abdullah Cəfər Əs-Sadiq aleyhissalamdan ki, demişdir ki, ona sual edildiyi zaman ki, bəs bir nəfər kişi erkəklə bir qadın arasında fucur olarsa, yəni zina edilmiş olarsa, bunun hökmü barədə soruşur və Əbu Abdullah Cəfər Əs-Sadiq cavab verərək demişdir ki, əgər aralarında öpüşmə və ya buna bənzər bir hal olarsa, yəni cima olmazsa, yəni cinsi münasibət olmazsa, bu zaman onun qızı ilə istəsə evlənə bilər. Yəni onun qızı ilə dedikdə, burada görüldüyü kimi hərif, zamir, hədi, yəni qadın cinsinə şamil edilir ki, qadının, yəni qızından gedir söhbət. Əgər istəyərsə onun qızı ilə evlənə bilər. Yox, əgər cima etmişlərsə arasında, bu zaman qızı ilə evlənə bilməz, lakin həmin qadının özü ilə evlənə bilər. Həmin qadının özü ilə evlənə bilər.
Bu hədis barədə şiyələrin əlləməsi Əl-Məclisi Mir'atul Uqul kitabında 20-ci cild 169-cu səhifədə daifun alə məşhur, yəni məşhur olan görüşə görə bu rəvayət zəifdir. Həmçinin Əl-Bəhbudi də bu rəvayəti zəif saymışdır və Səhihül Kafiyə götürməmişdir. Yəni o kitabda bu rəvayəti qeyd etməmişdir. Bu rəvayəti həmçinin Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında 25990 sayılı rəvayətdə, 4-cü rəvayətdə rəvayət etmişdir ki, kitabının, yəni Vəsail-i Şiyə kitabının 20-ci cildi 425-ci səhifədədir. Həmçinin bu rəvayəti Əhməd ibn Muhammed ibn İsa'nın Ən-Navadir adlı kitabında rəvayət etmişdir 98-234 sayılı rəvayətdə bunu qeyd etmişdir. Bundan sonra Əl-Kuleyni 8-ci rəvayəti qeyd edir və deyir ki, Ən Muhammed ibn Yəhyə, Ən Əhməd ibn Muhammed, Ən Əli ibn Əl-Həkəm, Ən Əl-Ələ ibn Razin, Ən Muhammed ibn Muslim, Ən Əhədihimə aleyhissalam, yəni Əhədihimədən murad nədir? Yəni Muhammed Əl-Baqir və Cəfər Əs-Sadiq. Qalə Səəltuhu ən rəculin fəcərə bimratin əy yətəzəvvəcu umməhə minər-ridaati əv ibnətəhə qalə lə. Əl-Kuleyni Əl-Kafi kitabında demişdir ki, Muhammed ibn Yəhyədən rəvayət edilmişdir. O da Əhməd ibn Muhammeddən, o da Əli ibn Əl-Həkəmdən, o da Əl-Ələ ibn Razindən, o da Muhammed ibn Muslimdən, o da ikisindən birindən, yəni Cəfər Əs-Sadiq, daha doğrusu Muhammed Əl-Baqir və ya Cəfər Əs-Sadiqdən aleyhissalam demişdir ki, bəs sual edilmişdir ki, bəs bir kişi erkək bir qadın ilə fücur edərsə, yəni zina edərsə, onun anası ilə, yəni süd əmmədən olan anası ilə və ya onun qızı ilə evlənə bilərmi? Bunun üzərinə Muhammed Əl-Baqir və ya Cəfər Əs-Sadiq cavab olaraq demişdir ki, yox, evlənə bilməz. Bundan sonra Əl-Kuleyni həmin rəvayətin bir mislini gətirmişdir, yəni başqa bir sənədini gətirmişdir. Rəvayətdə deyilir ki, Muhammed ibn Yəhyə, Ən Əhməd ibn Muhammed, Ən ibn Məhbub, Ən Əl-Ələ ibn Razin, Ən Muhammed ibn Muslim, Ən Əbi Cəfər aleyhissalam misləhu. İkinci sənəddə yenə də silsiləni qeyd edir və onu Əbu Cəfər, yəni Muhammed Əl-Baqirə nisbət edir ki, Muhammed Əl-Baqirdən də bu rəvayətin misli rəvayət edilmişdir. Və bu rəvayət barədə şiyələrin əlləməsi Əl-Məclisi Mir'atul Uqul kitabında 20-ci cild 169-cu səhifədə səhihdir demişdir. Həmçinin Əl-Bəhbudi də Səhihül Kafidə bu rəvayətə səhih demişdir. 3-cü cild 29-cu səhifədə bu rəvayəti qeyd etmiş. Hər iki rəvayəti, yəni rəvayətin hər iki sənədini qeyd etmişlər. Və görüldüyü kimi hər iki müəllif də, hər iki təhqiqatçı da, yəni bu rəvayətin səhih olduğunu qeyd etmişlər. Və bu rəvayətdə də nə deyilir? Yəni bir erkək bir qadınla zina etmiş olarsa, onun anası ilə, südənmədən olan anası ilə və ya onun qızı ilə evlənə bilərmi? Belə sual verilir və bunun üzərinə imamlar nə cavab verirlər? Deyirlər ki, yox, evlənə bilməz. Bax belə. Bu rəvayətə həmçinin deməli, birinci sənədi Əl-Hurrul Amili rəvayət etmişdir. Vəsail-i Şiyə kitabında 25987 sayılı rəvayətdə, Vəsail-i Şiyə kitabının 20-ci cildi 424-cü səhifədə, həmçinin ikinci
rəvayəti də etmişdir rəvayət. Ət-Tusinin sənədi ilə rəvayət etmişdir. Və birinci rəvayət dediyimiz kimi həmsinin onu rəvayət etmişdir Əhməd ibn Muhammed ibn İsa Ən-Navadir adlı kitabında 94-222-ci rəvayətdə. İkinci rəvayəti isə Əl-Hurrul Amilinin Vəsail-i Şiyə kitabında olan rəvayətini isə Şeyxud Taif Ələqəbli Ət-Tusi Təhzibul Əhkam kitabında 7-ci cild 329-cu səhifədə 1352 saylı rəvayətdə rəvayət etmişlər. Bundan sonra Əl-Kuleyni 9-cu rəvayəti gətirir və rəvayətdə deyir ki, ən İbn Məhbub, ən Hişab ibn Səlim, ən Yezid əl-Kunasi qalə innə rəculən min əshabinə təzəvvəcə müratan fəqalə li uhibbu ən təsələ Əbə Abdillah aleyhissalam və təqulə ləxu innə rəculən min əshabinə təzəvvəcə müratan فقد زعم أنه كان يلاعب أمها ويقبلها من غير أن يكون أفضى إليها قال فسألت أبا عبد الله عليه السلام فقال لي كذب مره فليفارقها قال فرجعت من سفري فأخبرت الرجل بما قال أبا عبد الله عليه السلام فَوَاللّٰهِ مَا دَفَى ذَلِكَ اَنْنَفْسِ وَخَلَّ سَب۪يلَهَا İbn-i Məhbubdan rəvayət edilmişdir. O da Hişam ibn Səlimdən, o da Yezid əl-Kunasidən demişdir ki, rəvayət edilmişdir, demişdir ki, şübhəsiz ki, bir əshabımızdan bir kişi bir qadın ilə evləndi və dedi ki, mənə dedi ki, bəs mən istəyirəm ki, sən Əbu Abdullaha, yəni Cəfər Əs-Sadıqa sual edəsən, deyəsən ki, bəs bizim əshabımızdan bir kişi bir qadınla evlənib, lakin güman edir ki, bəs onun anası ilə oynaşmışdır, yəni və onu öpmüşdür, lakin onunla cinsi yaxınlıqda olmamışdır. Onunla cinsi yaxınlıq etməmişdir, lakin onunla öpüşmüşdür və s. Bunun üzərinə həmin kəs demişdir ki, bəs Əbu Abdullah Cəfər Əs-Sadıqa bu barədə sual etdim. O dedi ki, bəs o yalan deyir. Ona əmr et ki, bəs o qadınla arasını ayırsınlar, yəni ayrılsınlar. Və rəvayət edən deyir ki, mən səfərdən döndüyüm zaman həmin kişiyə Əbu Abdullah Cəfər Əs-Sadiq aleyhissalamın dediklərini ona xəbər verdim və Allaha and olsun ki, o həmin qadını öz nəfsindən, yəni özündən uzaqlaşdırmadı və onun yolunu ayırmadı. Yəni onunla bir yerdə qalmağa davam etdi. Bu rəvayət barədə Şiələrin Əlləməsi Əl-Məclisi Mir'atul Uqul kitabında 20-ci cild 170-ci səhifədə səhihdir demişdir. Əl-Bəhbudi isə bu rəvayəti zəif saymışdır və Səhihül Kafi kitabına götürməmişdir, qeyd etməmişdir. Bu rəvayətə həmçinin Hurrul Amili Vəsail-i Şiyə kitabında 25991 sayılı rəvayətdə rəvayət etmişdir. Hansı ki, Vəsail-i Şiyə kitabında 20-ci cild 425-ci səhifədədir. Hansı ki, 20-ci cild 425-ci səhifədədir. Bundan sonra Əl-Kuleyni həmin babda sonuncu rəvayəti, yəni 10-cu rəvayəti gətirir və demişdir ki, ən Ali ibn İbrahim, ən Əbihi, ən İbn Əbi Umeyr, ən Əbi Əyyub əl-Xərraz, ən Muhammed ibn Muslim, qalə sələ rəculun Əbə Abdillah aleyhissalam və ənə cəlisun ən rəculin nələ min xalətihi fi şəbəbihi sümmə irtədəə
تزوجوا بنتها فقال لا قلت إنه لم يكن أفدى إليها إنما كان شيء دون شيء فقال لا يصدق ولا كرامة. Əl-Kuleyni Əl-Kafi kitabında həmin babda sonuncu 10-cu rəvayəti gətirərək demişdir ki, Əli ibn İbrahimdən rəvayət edilmişdir ki, o da atasından, o da İbn Əbi Umeyrdən, o da Əbu Əyyub Əl-Xərrazdan, o da Muhammed ibn Muslimdən rəvayət etmişdir ki, demişdir ki, mən Əbu Abdullah Cəfər Sadiqin yanında olarkən bir nəfər kişi, erkək Cəfər Sadiqə, Əbu Abdullah Cəfər Sadiq aleyhissalama sual verdi ki, bəs dedi ki, bəs bir nəfər kişi var ki, o gəncliyində xalası ilə müəyyən hərəkətlərdə olmuşdur, yəni onunla müəyyən təmasda olmuşdur, sonra ondan uzaqlaşmışdır, bəs onun qızı ilə, yəni həmin qadının qızı ilə həmin şəxs evlənə bilərmi? Bunun üzərinə Əbu Abdullah Cəfər Sadiq dedi ki, yox, evlənə bilməz. Bəs həmin kişi dedi ki, bəs onların arasında heç cinsi əlaqə olmamışdır, lakin yalnız bir şeylər olmuşdur, yəni müəyyən təmas olmuşdur, lakin bu cinsi yaxınlıq səviyyəsinə qalxmamışdır. Bunun üzərinə Əbu Abdullah Cəfər Sadiq demişdir ki, bəs o kəs doğru demir və onda da heç bir kəramət də yoxdur. Yəni doğru danışmır və ya sözlərində nəyisə gizlətmiş olur. Bu mənanı ifadə edir Cəfər Sadiqin sözlərindən. Bu rəvayəti Şiələrin Əlləməsi Əl-Məclisi Mira'atul Uqul kitabında 20-ci cild 170-ci səhifədə Həsən hədis demişdir. Hədisi həsənləmişdir. Lakin Əl-Bəhbudi bu rəvayəti zəif saymışdır və Səhihül Kafi kitabına götürməmişdir və ya o kitabda buna qeyd etməmişdir. Bundan sonra Əl-Kuleyni biabırçı olan bir bab açır, təzə bir bab açır və babın adında deyilir ki, Babur raculi yafsuqu bi gulamin fəliyətəzəvvəcu bi ibnətəhu əv uxtəhu. Deməli, Əl-Kuleyni təzə bir bab açır ki, babın adı bir erkək, bir cavan gənc oğlanla zina edərsə, yəni fasiqlik edərsə, yəni zina etmiş olarsa, onun qızı və ya bacısı ilə evlənməsi babı, bax belə bir bab açmışdır ki, o, yəni zina etdiyi gənc ilə onun qızı və bacısı ilə evlənməyin babı barədə, yəni bu məsələ barədə ayrıca bir bab açmışdır və bu babda 4 dənə rəvayət gətirmişdir, rəvayət etmişdir. Mən bu rəvayətlərin 4-ünü də oxumayacağım, lakin nə üçün? Çünki bu rəvayətlərin deməli ikisini həm Əl-Məclisi, həm də Əl-Bəhbudi ikisini zəif saydıqları üçün o rəvayətləri oxumayacağım, lakin qalan 2 rəvayəti ki, 2-ci və 4-cü, yəni 2 və 4 sayılı rəvayətlər ki, hansı ki, Şiələrin Əlləməsi, Əl-Məclisi həmin rəvayətləri həsən saymışdır, lakin Əl-Bəhbudi o rəvayətləri də zəif olaraq qəbul etməmişdir, yəni zəif saymışdır və səhih olaraq qəbul etməmişdir və kitabına yazmamışdır. Əl-Kuleyni demişdir ki, 2-ci rəvayətdə bu babda Ən Əli ibn İbrahim, ən əbihi, ən İbn Əbi Umeyr, ən bədə əshabinə, ən Əbi Abdillah aleyhissalam, fi raculin ya'bəsu bi gulabin, qalə izə əvqəbə hərumət aleyhi ibnətuhu və uxtuhu. Əl-Kuleyni Əli ibn İbrahimdən, o da atasından, o da İbn Əbi Umeyrdən
O da bəzi əshabımızdan ki, bunların adları məchuldur. Onlar da Əbu Abdullah Cəfər Sadiq əleyhissalamdan rəvayət etmişlər ki, bəs bir erkək bir gənc ilə zina edərsə, yəni bunun halı barədə sual vermişlər. Bunun üzərinə Cəfər Sadiq əleyhissalam demişdir ki, əgər onun dəliyinə daxil olarsa, estağfurullah, bəs onun qızı, yəni qızı və yəni aktiv olanın qızı və bacısı o birisına haram olar. Qızı və bacısı ona nə olar? Haram olar. Bu rəvayət barədə Şiələrin Əlləməsi, Əl-Məclisi Mir'atul Uqul kitabında 20-ci cild 171-ci səhifədə Həsən hədis demişdir. Əl-Bəhbudi bu rəvayəti zəifləmişdir. Bundan sonra Əl-Kuleyni 4-cü rəvayəti qeyd edir. Ki, rəvayətdə deyir ki, Ən Ali ibn İbrahim, ən əbihi, ən ibn Əbi Umeyr, ən bədə əshabihi, ən Əbi Abdillah aleyhisselam fi raculin yəti əxə imratihi fəqalə izə əvqəbəhu fəqad harumət aleyhil məratu. Əl-Kuleyni demişdir ki, rəvayət etmişdir, yəni Ali ibn İbrahimdən, o da atasından, o da İbn Əbi Umeyrdən, o da bəzi əshabından, yəni şeyxlərindən, o da, dadısı onlar da, ki bunların da adları yenə dediyim kimi məchuldur, onlar da rəvayət etmişlər Əbu Abdullah Cəfər Sadiq əleyhissalamdan ki, ona sual verilmişdir ki, bəs əgər bir erkək qadınının qardaşına, yəni zövcəsinin, həyat yoldaşının qardaşına yaxınlıq edərsə, yəni zina edərsə, nəuzubillah. Bunun halı barədə sual etdiyi zaman Cəfər Sadiq demişdir ki, əgər onun dəliyinə daxil olmuş olarsa, yəni onun cinsiyyət üzvü, zövcəsinin, qardaşının dəliyinə daxil olmuş olarsa, bu zaman artıq onun zövcəsi, həyat yoldaşı ona haram olar. Artıq onun həyat yoldaşı ona haram olar, yəni artıq onlar nikah pozulmuş sayılır, yəni fəsxun nikah pozulur və artıq onlar nə etməlidir? Artıq onlar ayrılmalıdırlar, artıq ər-arvad kimi yaşamaları mümkün deyil, artıq bir-birlərinə haram olmuş olurlar. Və bu rəvayəti də həmçinin Şiələrin Əlləməsi, Əl-Məclisi Mir'atul Uqul kitabında 20-ci cild 172-ci səhifədə Həsən hədis demişdir. Əl-Bəhbudi həmçinin bu rəvayəti zəif saymışdır və Səhihul Kafiyə götürməmişdir, daxil etməmişdir. Görüldüyü kimi Şiələrin, Rafizlərin kitablarında nəinki, yəni qadın ilə yaxınlıq etmək barədə, hətta erkəyin erkəklə yaxın olması zamanı, hətta onun bacısı və ya onun qızı ilə evlənmək məsələləri qeyd olunmuşdur. Allahu Akbar. Yəni, bütün bunlar nəyi ispat edir? İspat edir ki, bunlar, yəni bu məsələlər, hansı ki, Rafizilər Əhl-i-Sünnə və Cəmaəyə eyb olaraq gətirmək istəyirlər, ondan qat-qat betərləri öz kitablarında vardır ki, hansı ki, sabitdir və həmin rəvayət də, dediyim kimi rəvayətlər daha doğrusu, yəni Əl-Kuleyninin Əl-Kafi kitabında 5-ci cild 416-cı, 419-cu səhifələrdə 2 babın tərkibində, içində vardır. Bir babda 10 dənə rəvayətdir, o biri babda 4 dənə rəvayətdir ki, bir qismi səhihdir və böyük bir qismi səhihdir və az bir sayda da zəif rəvayətlər vardır. Bundan sonra başqa kitablarda, yəni Kuleyninin deyil, başqa Rafizlərin başqa kitablarında da bu barədə rəvayətlər vardır ki,
Bu barədə bəzi rəvayətləri qeyd etməyə çalışacağım Allahın izindən. Bu rəvayətlərdən birincisi Əl-Hurrul Amilinin Vəsail-i Şiyə kitabında 25992 sayılı rəvayətdə rəvayət edərək demişdir ki, Əl-Muhammed ibn el-Həsən bi isnadihi Ənil-Hüseyin ibn Səid ən Osman ibn İsa və Əli ibn Nu'man cəmiyyən ən Səid ibn Yasər qalə səəltu Əbu Abdullah aleyhissalam əni rəculin fəcura bimrəətin yətəzəvvəcu ibnətəhə qalə nəm ya Səid innəl haramə lə yufsədul halal. Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında 25992 sayılı 6-cı rəvayətdə qeyd edərək demişdir ki, o isnad ilə, yəni özündən əvvəlki rəvayətin isnadı ilə, hansı ki Muhammed ibn el-Həsəndən rəvayət edilmişdir. O da Əl-Hüseyn ibn Səiddən, o da Osman ibn İsa və Əli ibn Numandan hamılıqla, yəni rəvayət etmişlər. Onlar da Səid ibn Yasərdən rəvayət etmişlər ki, demişdir ki, Əbu Abdullah Cəfər-i Sadiq əleyhissalama sual etdim. O kişi barədə hansı ki, o erkək barədə hansı ki, bir qadın ilə zina edər, onun, yəni qadının qızı ilə evlənə bilərmi? Bunun üzərinə Cəfər-i Sadiq cavab verərək dedi ki, bəli, evlənə bilər. Ey Sad, ey Səyid daha doğrusu, şübhəsiz ki, haram halalı ifsad etmir. Yəni, haram əməl, yəni edilən zina, halal olan, yəni evlənilməsi halal olan qadın ilə evlənməyi haram etmir. Haram etmir. Ondan sonra bu rəvayəti gətirdikdən sonra Əl-Hurrul Amili bəyan edir və deyir ki, əqul, deyirəm ki, həmələhu əş-şeyx alə mədunə cimə limə təqəddəmət təsrih bihi və cəvvəzəl həmli alə istidaməti təzvic dunə ibtidəyihi limə təqəddəm və yəti və yuhtəməl ul-həmli alə təqiyyə. Əl-Hurrul Amili demişdir ki, şeyx, yəni Şeyxut Taifə, yəni Ət-Tusi, Əbu Cəfər, Muhammed ibn el-Həsən bu hökmü, yəni cima ilə olmayan yaxınlığa daşımışdır. Yəni buna üzərinə daşımışdır. Hansı ki, bu barədə yuxarıda bəzi rəvayətlərdə, yəni Hurrul Amili deyir ki, açıq aydın bəyan olmuşdur. Yəni fərq qoyulmuşdur ki, cima ilə edilərsə haram olur, evlənmək olmaz, lakin cima ilə deyil, misal üçün öpüşmək və ya daha ona bənzər şeylər ilə edilmiş olarsa, bir təmas olarsa, erkək ilə qadın arasında onun qızı ilə evlənməsi caizdir və Əl-Hurrul Amili də buna demək istəyir ki, bəs Əş-Şeyx, yəni Şeyxut Taifə Ət-Tusi bunun üzərinə daşımışdır və bu səbəbdən də onunla evlənməyi ibtidadan deyil, ümumən davamlı olaraq evlənməyi caiz görmüşdür. Necə ki, bu barədə rəvayətlər gəlmişdir. Həmçinin ehtimal ki, bunu təqiyyənin üzərinə daşımışdır. Yəni, Əş-Şeyx, yəni Şeyxut Taifə Ət-Tusi bunu təqiyyənin üzərinə daşımışdır ki, yəni bu edilən əməl, yəni fücurdan murad bunun təqiyyə ilə edilməsidir. Allahu Akbar. Yəni, bunun təqiyyə ilə edilməsi necə ola bilər? Yəni, əcaibdir. Bundan sonra Əl-Hurrul Amili həmin babda 7-ci rəvayəti gətirir ki, hansı ki 25993 sayılı rəvayətdir. Bir şeyi unutdum, yəni
6-cı rəvayəti həmçinin Şeyxud Taifə Ət-Tusi Təhzibul Əhkam kitabında 7-ci cild 329-cu səhifədə rəvayət etmişdir. 1354 saylı rəvayətdə, həmçinin həmin rəvayəti Əhməd ibn Muhammed ibn İsa Ən-Navadir adlı kitabda 93-220 saylı rəvayətdə rəvayət etmişlər. Və dediyim kimi bundan sonra 7-ci rəvayəti gətirir Əl-Hurrul Amili və deyir ki, və ənhu, yəni ən Muhammed ibn el-Həsən, ən el-Qasim ibn Muhammed, ən Hişam ibn el-Musanna, ən Əbi Abdillah aleyhisselam, yəni Cəfər Sadiq, ənəhu səələ ənər-rəculi yə'til mərətə hərəmən əyətəzəvvəcəhə qalə nəam və ummuhə və ibnətuhə. Həmçinin ondan, yəni Muhammed ibn el-Həsəndən rəvayət edilmişdir. O da Əl-Qasim ibn Muhammeddən, o da Hişamdan, yəni Hişam ibn el-Musannədən, o da Əbu Abdullah Cəfər Sadiq aleyhissalamdan rəvayət etmişdir ki, bəs ona sual edildi ki, hansı ki bir erkək haram olan qadına ilə yaxınlıq edilməsi barədə sual edildi ki, bəs onunla evlənə bilərmi? Belə bir sual edildi. Bunun üzərinə Əbu Abdullah Cəfər Sadiq dedi ki, bəs bəli, onun anası ilə və qızı ilə evlənə bilər. Görüldüyü kimi, bəzi rəvayətlərdə bunun qızı ilə evlənməsinin yasaq olması qeyd olunur, lakin bu rəvayətdə açıq aydın həm anası ilə, həm də qızı ilə evlənməsi bəyan olunur. Həmçinin burada açıq aydın bu rəvayətdə haram olaraq qadının, yəni erkəyin qadın ilə əlaqəsinin haram olması ki, bundan da məqsəd nədir? Məhz cimadır. Və bu da onu ifadə edir ki, görüldüyü kimi, yəni rafizilərdə hər iki hökm vardır. Yəni, əgər bir erkək bir qadınla zina etmiş olarsa, var rəvayət ki, onun özünlə evlənə bilər, lakin qızı ilə və ya anası ilə evlənə bilməz və var rəvayət ki, hansı ki, özünlə də evlənə bilər, qızınla da evlənə bilər və anası ilə da evlənə bilər. Görüldüyü kimi, necə əhl-i sünnədə bu barədə iki rəy olduğu kimi, ki, iki məzhəb bir rəydədir, iki məzhəb də bir rəydədir, rafizilərdə bu rəylərin ikisi də vardır. Və ya rafizilərdə bu rəylərin ikisi barədə rəvayətlər vardır, belə deyək. Ki, belə dediyimiz zaman daha isabətli olmuş oluruq. Həmin rəvayəti həmçinin Şeyxud Taifə ləqəbli Ət-Tusi iki kitabında, yəni Təhzibul Əhkam kitabında 7-ci cild 326-cı səhifədə 1343 saylı rəvayətdə, həmçinin Ət-Tusi Əl-İstibsar kitabında 3-cü cild 165-ci səhifədə 600 saylı rəvayətdə rəvayət etmişdir. Həmçinin bu rəvayəti Əhməd ibn Muhammed ibn İsa Ən-Navadir kitabında 94-221 saylı rəvayətdə rəvayət etmişlər. Bundan sonra Əl-Hurrul Amili rəvayəti gətirdikdən sonra deyir ki, Əqulu taqaddamal vəsfi misli. Mən deyirəm ki, bəs qabaqda bu rəvayətin bir mislinə bənzəri keçmişdir. Yəni, kitabın da haşiyəsində burada işarə edilir, yuxarıda qeyd edilmiş olan 6-cı rəvayətə, hansı ki 25992 saylı rəvayətdir. Bundan sonra Əl-Hurrul Amili 8-ci rəvayəti gətirir və deyir ki, və bi isnədihi ən-Səffər ən Muaviyyə ibn el-Həkim ən Əli ibn el-Həsən ibn Rabat ən Mənsur ibn Hazim ən Əbi Abdillah aleyhisselam qalə səəltuhu ən-rəculin fəcura bimraatin yətəzəvvəcu ibnətəhə qalə in kənə qublə əv şibhühə fələ bəsə
və inkənə zinə fələ. Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında 8-ci rəvayəti 25994 saylı rəvayəti qeyd edərək demişdir ki, və isnadı ondan, yəni Muhammed İbn-i Həsəndən, o da Əs-Səffardan, o da Muaviyyə İbn-i Həkimdən, o da Əli İbn-i Əl-Həsəndən, Həsən İbn-i Rəbatdan, o da Mənsur İbn-i Həzimdən, o da Əbu Abdullah Cəfər Sadiq əleyhissalamdan rəvayət etmişdir ki, demişdir ki, bəs ona sual edildi ki, bir kişi bir qadın ilə fucur edərsə, yəni zina etmiş olarsa, onu o qadının qızı ilə evlənə bilərmi? Bunun üzərinə Cəfər Sadiq əleyhissalam demişdir ki, əgər öpüşmə və ya ona bənzəri ilə aralarında təmas olarsa, evlənməsində bir pislik yoxdur. Lakin əgər zina etmiş olarsa, onda evlənə bilməz. Onda evlənə bilməz. Bu rəvayəti həmçinin Şeyxud Taifə ləqəbli Ət-Tusi Təhzibul Əhkam kitabında 7-ci cild 472-ci səhifədə 1890 sayılı rəvayətdə rəvayət etmişdir. Bundan sonra Hurrul Amili başqa rəvayətləri gətirir, yəni 9-cu rəvayəti, 10-cu rəvayəti bu babda, 11-ci, 12-ci rəvayəti gətirir ki, bunlar da demək olar ki, yuxarıda qeyd etdiyimiz rəvayətlərin eynisidir. Rəvayətlərin nömrələrini qeyd edəcəyəm. 25995, 25996, 25997 və 25998 sayılı rəvayətlərdə bu rəvayətlərin bənzərini gətirmişlər. Demək olar ki, mənaları bir-birini təkrar edir. Bundan sonra Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında 8-ci babda demişdir ki, Babu ən mən təzavvəcə mra'atan sümmə zənə bi ummihə əv bintihə əv uxtihə ləm təhrum aleyhi zəvcətuhu. Əl-Hurrul Amili belə bir ayrıca bab açır ki, 8-ci babda deyir ki, əgər bir kişi bir qadınla evlənər, sonra onun anası və ya qızı və ya bacısı ilə zina etmiş olarsa, həmin zövcəsi ona haram olmaz. Həmin zövcəsi ona haram olmaz. Bax, bizim keçən dərslərimizdə toxunduğumuz ki, əsas məsələ ki, İmam Əş-Şafiyinin və İmam Malikin sözləri buna dəlalət edir ki, yəni söhbət, yəni zinanın, yəni zina edilməsi nəticəsində həmin qadının ya özü ilə və ya anası ilə və ya qızı ilə və ya hətta bacısı ilə evlənməsində heç bir məhsur yoxdur. Çünki niyə görə? Edilmiş olan haram əməl halal olanı, yəni evlənməsi, əgər evlənməsində bir haramlıq yoxdursa, evlənmək halaldırsa, o əməl, yəni zina, haram əməl halalı haram etmir. Və bu babda da Əl-Hurrul Amili 8 dənə rəvayət qeyd edir ki, mən bunların hamısını qeyd etməyəcəyəm, lakin bir qismini qeyd etməklə kifayətlənəcəyəm. Və birinci rəvayətdə, hansı ki bu rəvayətə həmçinin, yəni Kafi kitabında da qeyd etmişik, yəni Kuleyninin rəvayətlərindən biz qeyd etmişik. İkinci rəvayət həmçinin qeyd etmişik. Üçüncü rəvayəti, yəni bu babda həmçinin qeyd etmişik ki, Kafidə yuxarıda qeyd etdiyimiz rəvayətlərdən, daha doğrusu keçən dərsdə qeyd etdiyimiz rəvayətlərdən dördüncüsüdür. Həmçinin dördüncü rəvayəti də qeyd etmişik ki, Kafidə həmin babda 6-cı rəvayətdir. Lakin 5-ci və sonraki rəvayətləri qeyd etməmişəm ki, həmin rəvayətləri qeyd etməyə çalışacağım Allahın iznə. Və 5-ci rəvayətdə
Əl-Hurrul Amili Vəsail-i Şiyə kitabında 26.006 sayılı rəvayətdə 5-ci rəvayətdə deyir ki, Ən Muhammed ibn Ali ibn Hüseyin bi isnadihi Ənil Həsən ibn Məhbub Ən Abdillah ibn Sinan qala qultu li Əbi Abdillah aleyhissalam Ər-racul yusibu min uxti imratihi haraman ən yahrumu zəlikə aleyhi imratuhu fəqalə innəl harama la yufsadu halal vel halal yuslehu bihle haram. Əl-Hurrul Amili rəvayət edərək demişdir ki, 5-ci rəvayətdə Muhammed ibn Əlidən, Muhammed ibn Əli ibn Hüseynindən, onun isnadı ilə, o da Əl-Həsən ibn Məhbubdan, o da Abdullah ibn Sinandan rəvayət etmişlər ki, demişdir ki, Əbu Abdullah Cəfər Sadiq aleyhissalama dedim ki, bəs bir erkək zövcəsinin bacısı ilə haram iş görərsə, yəni zina etmiş olarsa, zövcəsinin həyat yoldaşının bacısı ilə zina etmiş olarsa, bu zaman həyat yoldaşı ona haram olurmu? Belə bir sual verir. Bunun üzərinə Cəfər Sadiq cavab verərək demişdir ki, şübhəsiz ki, haram halalı ifsad etməz. Yəni, haram halalı fəsad etməz, yəni haram etməz. Amma halal, lakin halal ilə isə haram əməl edilmiş olur. Yəni, haram əməl etmək mümkündür. Yəni, evlənməsi halal olan qadınla hər hansı bir haram əməl edilməsi, yəni zina edilməsi bu yenə də haram olmuş olur. Görüldüyü kimi açıq aydın bəyan olunur ki, o qadınla istəyir onun, yəni bacısı ilə, istəyir qızı ilə, istəyir anası ilə evlənməsində və ya hətta zövcəsi olmuş olarsa, onun bacısı ilə zina etmiş olarsa heç bir problem olmaz. Bundan sonra Əl-Hurrul Amili 6-cı rəvayəti gətirir və deyir ki, və bi isnadihi Ən Musa ibn Bəkir Ən Zurara ibn Ayyin Ən Əbi Cəfər aleyhissalam, yəni Muhammed Əl-Baqir qalə suilanir raculi kânət indahum ra fəzəna bi ummihə əv bi bintihə əv bi uxtihə fəqalə mə harrama haramu qattu halalə imratuhu lehu halal ilə ən qalə və in kənə təxtəhu imra fətəzəvvəc ummuhə əv ibnətəhə əv uxtəhə fədəxələ bihə sümmə alim fərəqəl əxirə vəl ulə vəl əvvəlul imratuhu və ləm yuqarrəb imratuhu həttə yəstəbrə rahimə əlləti fərəq. Əl-Hurrul Amili 6-cı rəvayəti gətirir və Vəsail-i Şiyə kitabında demişdir ki, və ondan olan isnadı ilə o da Musa ibn Bəkirdən, o da Zurara ibn Ayyindən, o da Əbu Cəfər aleyhissalam Muhammed Əl-Baqirdən rəvayət etmişdir ki, sual edilmişdir ki, bəs bir erkək yanında olan qadının, yəni zövcəsinin anası ilə və ya qızı ilə, yəni başqa kişidən olan qızı ilə və ya bacısı ilə zina etmiş olarsa, açıq aydın deyir, zina etmiş olarsa, fəzənə, zina etmiş olarsa, yəni ona nə olar, onun hökmü nə olur? Bunun üzərinə Muhammed Əl-Baqir demişdir ki, bəs haram heç bir zaman halalı haram etmir. Onun qadını ona halaldır. Və sonra demişdir ki, əgər altında olan bir qadının ola, yəni zövcəsi, həyat yoldaşı ola, o qadının anası və ya qızı və ya bacısı ilə evlənmiş olarsa və onun yanına daxil olarsa, yəni zifaf etmiş, cinsi əlaqədə olmuş olarsa, sonra bilər ki, o onun anasıdır və ya qızıdır və ya bacısıdır, onların arası ayrılmalıdır və birinci zövcəsi ilə isə ayrılmırlar, lakin onunla yaxınlıq da etmirlər, hətta ikinci o evləndiyi anası və ya qızı və ya bacısı ilə
aralarında olan təmas tam qırılmayana qədər, yəni aydınlaşana qədər ki, həmin qadın ondan hamilə deyil, iddəsi gözlənilir, ayrılırlar və artıq onlar arasında hər hansı bir bağ olmadığı, qalmadığı zaman artıq birinci zövcəsi ilə təzədən ər-arvad münasibətlərində yaşaya bilərlər. Bax belə, yəni Əl-Hurrul Amilin məsələni ən xırda detallarına qədər necə deyərlər, açıqlama verir və bəyan edir. Bundan sonra Əl-Hurrul Amili 7-ci rəvayəti gətirir. Yenə də 6-cı rəvayətin başqa mənbələrdə olan rəvayətini unutdum. Onları qeyd edim, sonra 7-ci rəvayəti keçərik inşallah. 6-cı rəvayəti həmçinin Şeyx Əs-Saduq Mən Lə Yaxturhul Fəqih adlı kitabında 3-cü cild 263-cü səhifədə 1256 sayılı rəvayətdə rəvayət etmişdir. Həmçinin bu rəvayəti Əhməd ibn Muhammed ibn İsa Ən-Navadir adlı kitabında 95-227 sayılı rəvayətdə rəvayət etmişlər. Və Əl-Hurrul Amili 7-ci rəvayəti gətirir. 26008 sayılı rəvayəti deyir ki, Ən Muhammed ibn el-Həsən bi isnadihi ən el-Hüseyn ibn Səyyid ən Safvan ən el-Əla ibn Razin ən Muhammed ibn Muslim ən əhədihimə aleyhiməssəlam, yəni ikisindən biri, ənəhu suilə ən rəculin yəfcuru bimra'a ən yətəzəvvəcu ibnətəhə qalə lə və lakin in kənə indəhu imra'at sümmə fəcura bi ibnətihə əv uxtihə ləm təhrum aleyhi ləti indəhu. Əl-Hurrul Amili 7-ci rəvayətdə Muhammed ibn el-Həsəndən onun isnadı ilə gətirmişdir. O da Əl-Hüseyn ibn Səyyiddən rəvayət etmişdir. O da Safvandan, o da Əl-Ələ ibn Razindən, o da Muhammed ibn Muslimdən, o da ikisindən birindən, yəni Cəfər Sadiq və ya Muhammed Əl-Baqirdən aleyhiməssalam rəvayət edərək demişdir ki, yəni onlara sual verilmişdir ki, bir kişi bir qadın ilə zina etmiş olarsa, onun qızı ilə, yəni o qadının qızı ilə evlənə bilərmi? Bunun üzərinə Muhammed Əl-Baqir və ya Cəfər Sadiq demişdir ki, yox, evlənə bilməz, lakin əgər onun nəzdində olan qadın onun qızı və onun qadını olar, sonra onun qızı və ya bacısı ilə zina etmiş olarsa, o qadını ona haram olmaz, qadın ona halal olar. Bu rəvayəti həmçinin Şeyxud Taifə ləqəbli Ət-Tusi Təhzibul Əhkam kitabında 7-ci cild 329-cu səhifədə 1352 sayılı rəvayətdə rəvayət etmişdir. Həmçinin başqa kitabı Ət-Tusinin Əl-İstibsar kitabında 3-cü cild 165-ci səhifədə 603 sayılı rəvayətdə rəvayət etmişdir. Və bundan sonra Əl-Hurrul Amili 8-ci sonuncu rəvayəti qeyd edir ki, 26.000 daha doğrusu 9 sayılı rəvayətdir. Rəvayətdə deyilir ki, və ənhu ən Muhammed ibn el-Fadil ən Əbis Səbah Əl-Kinani ən Əbə Abdullah aleyhissalam qalə İzə fəcurər rəcul bimratin ləm təhullu ləxu ibnətuhə əbədən və in kənə qad təzəvvəcə ibnətəhə qablə zəlik və ləm yədxul bihə fəqad bətələ təzvicuhu və in huvə təzəvvəc ibnətəhə və dəxələ bihə sümmə fəcərə bi ummihə bə'dəmə dəxələ bi ibnətihə fəleysə yufsədu fucurəxu bi ummihə nikahun ibnətuhə izə huvə dəxələ bihə və huvə qavluhu lə yufsədul haram halal izə kənə həkəzə. Əl-Hurrul Amili demişdir ki, və ondan, yəni Muhammed ibn el-Həsəndən, o da
Muhammed İbn el-Fudeyl'dən, o da Əbi Səbah Əl-Kinanidən, o da Əbu Abdullah Cəfər Sadiqdən rəvayət etmişdir ki, demişdir ki, əgər bir kişi bir qadınla zina etmiş olarsa, onun qızı, yəni qadının qızı əbədi olaraq ona halal olmaz. Əgər onun qızı ilə evli ola və o qadının yanına, yəni qızının yanına daxil olmadan öncə, yəni onunla zina etmiş olarsa, bu zaman onun evliliyi batil olar. Onun evliliyi batil olar. Əgər qızı ilə evli olar və sonra o qızın yanına daxil olar, yəni ər-arvad münasibətində olarlar, sonra onun anası ilə zina etmiş olarsa, onun yanına daxil olduqdan sonra bu zaman onun, yəni anası ilə zina etməsi onun nikahını pozmaz, yəni qızı ilə arasında olan nikahını pozmaz, yəni nikah səhih qalmağa davam edir. Əgər onun yanına daxil olarsa və bunu o sözünə davam edərək demişdir ki, bəs şübhəsiz ki, haram əməl halalı fəsada uğratmaz. Yəni, haram əməl, yəni zina edilməsi halal olanı, yəni evlənməsi halal olanı və ya evli olduğu halda ona evliliyi davam etməsi ona fəsada uğratmaz. Bu rəvayəti həmçinin Şeyx-ü Taif Fələqəbli Ət-Tusi Təhzibul Əhkam kitabında 7-ci cild 329-cu səhifədə 1353 sayılı rəvayətdə rəvayət etmişdir. Həmçinin başqa kitabı olan Əl-İstibsar kitabında Tusinin 3-cü cild 166-cı səhifədə 604 sayılı rəvayətdə bu rəvayəti rəvayət etmişdir. Bax, beləliklə Əl-Hurrul Amilinin də Vəsail-i Şiyə kitabında olan bütün rəvayətləri qeyd etməyi, yəni hamısını qeyd etdi və xülasə olaraq, yekun olaraq bunu qeyd edə bilərəm ki, görüldüyü kimi şiyələrin, rafizlərin kitablarında da bu barədə rəvayətlər vardır. Bu qeyd etdiklərim hələ bütün, yəni bu deməkdir ki, mən bütün rəvayətlərin hamısını qeyd etdim. Bu yalnız bu rəvayətlərin bir qismidir ki, 2 dərsdə mən bəyan etməyə çalışdım. Lakin bu rəvayətlər, bu mövzu barədə rəvayətlərin hamısı deyil. Bu barədə yəni qeyd etmədiyimiz bəlkə onlarla rəvayət kənarda qaldı. Lakin ümumiləşdirilmiş olaraq mən bu rəvayətləri qeyd etdim ki, bu da ona dəlalət edir ki, yəni şiyələrin, rafizlərin nəzdində də bu babda rəvayətlər vardır ki, hansı ki, həmin rəvayətlərdə yəni zina edilməsi nəticəsində zinanın halal olanı haram etməməsi barədə rəvayətlər vardır və həmçinin qeyd olunduğu kimi, yəni hər iki məsələ barədə də rəvayətlər vardır. Yəni, var rəvayət ki, hansı ki, zina etdiyi qadınla evlənməyi caiz görür, var rəvayət ki, hansı ki, caiz görmür və ya haram görür və bu barədə də yəni rəvayətləri keçən və bu dərsimizdə qeyd etdiyi kifayət qədər təfsilatı ilə. Bu səbəbdən də şiyələrin, rafizlərin, yəni yekun olaraq bunu qeyd edirəm ki, bu mövzu ətrafında ümumiyyətlə əhl-i sünnə vəl cəmayə hər hansı bir tənə etmələri və ya eyb etmələri əsassızdır, batildir və heç bir əsası yoxdur. Və sonda uca Rəbbimiz Allaha həmd-i səna edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhl-i beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.